Ukraynadakı müharibənin artıq 21-ci günüdür. Ötən müddətdə onlarla insan həyatını itirib, minlərlə yaralı var. Milyonlarla Ukraynalı isə sağ qalmaq üçün ölkəni tərk edib. Şəhərlər yerlə yıxsan edilib. Bütün bunların səbəbkarı kimi Rusiya Prezidenti Vladimir Putin görülür. Elə buna görə Amerika Birləşmiş Ştatları Senatı Rusiya liderini hərbi cinayətkar kimi tanıyan qətnaməyə qəbul edib. Senat Haqqı Beynəlxalq Cinayət Məhkəməsini və digər ölkələri Rusiyanın Ukraynaya müdaxiləsi zamanı törətdiyi hərbi cinayətlərə görə Putin və onun komandasını, o cümlədən Rusiya ordusunu araşdırmağa çağırır. Ümumiyyətlə, Rusiya lideri barəsində Amerika Birləşmiş Ştatlarının Senatının belə bir qətnamə qəbul etməsi hüquqi baxımdan nə qədər doğrudur? Amerika Birləşmiş Ştatlarının Senatının belə bir qərar qəbul etməsi gözlənilən idi və qeyd edeyim ki, bundan öncə də Haqa hərbi tribunalı artıq Ukraynada baş verən hadisələrdən bağlı istintaq araşdırmalarına başlayıb. Ukraynada baş verənlər bir çox beynəlxalq hüquq normalarını pozur və humanitar hüququn ən alisi olan Cenevrə Konvensiyasının tələbləri kobud şəkildə pozulur. ABŞ Kongresinin də belə bir qərarı Beynəlxalq Hərbi Tribunalın fəaliyyət göstərməsinə dəstək xarakterlidir və bir mənalı olaraq Ukraynada baş verənlərə gec də olsa beynəlxalq səviyyədə hüquqi qiymət veriləcəkdir. Məlumdur ki, dünya praktikasında böyük miqyaslı cinayətlərə, insan itkilərinə səbəb olan dövlət xadimlərinin beynəlxalq tribunal qarşısına çıxarılması faktları mövcuddur. Məsələn, 1945-ci ilin oktyabrında Amerika Birləşmiş Ştatları, Böyük Britaniya, Fransa və SSR-nin tələbi ilə məşhur Nürnberg beynəlxalq hərbi tribunalı açıldı. Məhkəmədə Nasional Sosialist Alman Fəhlə Partiyası, insanlığa qarşı cinayət, müharibə cinayəti, dünyada sülhə qarşı işlənən cinayət və müharibəyə səbəb olmaq cinayətlərindən mühakimə edilən 24 nəfər 10 il həbsdən edam cəzasına qədər dəyişən cəzalar aldılar. İndiki mərhələdə bu cür geniş miqyaslı müharibəyə səbəb olan Vladimir Putinin də təxminən eyni ittihamlarla cəzalandırılması mümkündür. Rusiya tarixində Rusiya heç vaxt uduzmuş rəhbəri bağışlamayıb. Bugün də müharibənin uduzması görüntüsü Rusiyada yoxdursa da, bu proses Rusiyanı daxildən parçalayır. Burada sadəcə Putinə nifrət müharibəni uduzmaqla və yaxud da öz əskərlərinin ölməsi ilə deyil, həm də qardaş qırığına getməsi ilə bağlıdır. Yəni, böyük ehtimal ki, bu proses belə davam eləyəcək, bax, hal-hazırki dövrdə davam edəcək kimi davam etsə, çox qısa bir müddətdən sonra, bir neçə aydan sonra Putinin özünün fiziki likvidasiyasını Kreml həyata keçirəcək. Artıq Haqqı Məhkəməsi Rusiyanın Ukraynaya hücumu ilə bağlı hərbi cinayətləri araşdırmağa başlayacağını bəyan edib. Beynəlxalq Cinayət Məhkəməsinin baş prokuroru Kərim Xan bildirib ki, Ukraynadakı vəziyyətin ilkin təhlilindən sonra ofisin bizim məhkəmənin yurisdiksiyasına daxil olan cinayətlərin törədilə biləcəyinə inanmaq üçün kifayət qədər əsas gördü. Konkret hallar artıq aşkarlanıb və istintaqın əsasını təşkil edəcək. Onu da deyək ki, 38 ölkə Ukrayna müharibəsi ilə bağlı beynəlxalq tribunala müraciət edib. Bir sözlə, Rusiya Ukraynanın işğalına görə yaxın vaxtlarda məhkəmə qarşısında cavab verməli olacaq.